Salam əziz şagirdlər, complex object, mürəkkəb tamamlıq mövzusu ilə bağlı bəzi qeydləri diqqətinizə çatdırmaq istəyirəm. Sadə tamamlıqdan fərqli olaraq, 2 və daha artıq nitq hissəsi ilə ifadə olunan tamamlığa mürəkkəb tamamlıq deyilir. Mürəkkəb tamamlığın quruluşu. 1-ci gələcəyi xəbər, sonra gəlir tamamlıq və ya obyekt əvəzliyi. Yəni biz artıq əvəzi mövzusundan bilirik ki, feildən sonra obyekt əvəzliklər. Yəni şəxs əvəzliyi gəlməz. Əgər variantlarda qarşınızda şəxs əvəzi çıxarsa, həmin varianta çıxacaqsınız. Obyekt əvəzlikləri hansılardır? me, you, him, her, it, us, them. Ondan sonra isə gələcək məsdlər. Və gələn məsdlər tolud ola bilər tosuz da ola bilər, inkli də ola bilər. Artıq biz məsərləri təyin etmək üçün aşağıdakı qaydaları bilməliyik. Birinci qaydamız budur ki, əgər let və make feilləri cümlənin xəbəri olarsa, onlardan sonra gələn məsdar başlanğıc formada olmalıdır, yəni birinci formada olmalıdır. Yəni məsdar s qəbul etməz, ed qəbul etməz, ink qəbul etməz, to qəbul etməz, kökündən dəyişməz və bitmiş zamanda olmaz. Bir daha qeyd edirəm ki, bu iki feldən sonra, let və make-dən sonra gələn məsdər başlanğıc formada olmalıdır. Məsələn, he let me go, she made me go. İkinci bir qayda budur ki, əgər see, hear, feel, notice, watch, absorb feilləri cümlənin xəbəri olarsa, onlardan sonra gələn məsdər ya başlanğıc formada olmalıdır, ya da ing qəbul etməlidir. Bir daha qeyd edirəm ki, əgər ə, bu 6 feldən sonra hansılar oldu? see, hear, feel, notice, watch, absorb feilləri cümlənin xəbəri olarsa, onlardan sonra gələn məsdər ya başlanğıc formada olmalıdır ya da inqilab etməlidir. Yəni onlardan sonra gələn məsdər to qəbul etməz. Məsələn, baxaq. She saw us come. We heard him singing. I noticed him come coming, yəni ya inqol maldı ya da başlanğıc formada olmalıdır. to gabelətmaz. Bəzən bu feillər keçmiş və bitmiş formada verilir, yəni siz hər üç formanı bilməlisiniz. Və üçüncü qeydi izah etmədən öncə qeyd etmək istəyirəm ki, bu 8 feil, yəni 2 və 6 cəmi bu 8 feildən sonra gələn digər bütün feillər to masters istəyi ilə işlənəcək. Bir daha qeyd edirəm ki, yuxarıda qeyd etdiyim 8 feldən sonra gələn digər bütün feillər to masters istəyi ilə işlənəcək. Və topluda hansı feillərdir ki, to masters istəyi ilə işlənir? Yəni o, ən çox sın qarşınıza çıxacaq feillərin siyahısını qeyd etmək istəyirəm. ask, tell, want, expect, order, try, remind, advise, would like, wish, offer, allow No, permit, promise, recommend, think. Yəni ən çox bu fellər sizin qarşınıza çıxacaq ki, onlar da nə ilə işlənəcək? To master ilə işlənəcək. Məsələn, nümunə qeyd etmişəm ki, baxaq nümunələrimizə. I asked her to help. They told us to help. We allowed her to help və s. Yəni bunlardan sonra tolu məsərlə gələcək. Bir qeydə diqqətinizə çatdırmaq istəyirəm ki, Əgər cümədə and bağlayıcısı varsa, birinci tərəfdə ink varsa, biz ikinci tərəfdə ink-lə götürəcəyik. Birinci tərəf başlağız formadaysa, ikinci tərəfdə başlağız formada olmalıdır. Yox, əgər birinci tərəfdə to gəlibsə, biz artıq ikinci tərəfdə to götürməyəcəyik. Məsələn, I want you to come and see me. Biz artıq deyə bilmərək ki, I want you to come and to see me, yəni to ikinci səfər işlənməyəcək. İkinci və üçüncü qaydağa ehtiyac yoxdur, çünki düşməyəcək və test nümunələrimizə baxırıq. Biz artıq bildik ki, tell, keçmişi told nə ilə işlənir? To-lu məsərlə. C variantı. 2 Let-dən sonra, yəni başlanğıc formada olmalıdır. Olacaq variantımız D variantı. Will to olmaz, kökündən dəyişməz və bəzən şagirdlər menecer təkdədə neos götürürlər C variantı. Qeyd etmək istirəm ki, yəni xəbər də tək götürmək istədilər. Qeyd etmək istirəm ki, bu mübtəda xəbər uzlaşması dərsi deyil. Yəni burada verilən menecer tamamlıqdır, mübtəda deyil. Ona görə də uzlaşma etməyəcək və let də başlanğıc forma istədiyinə görə olacaq D variantı. 3 expect to ilə məsdənə işlənəcək B variantı. 4 qeyd etdiyimiz 6 felin içərisində var idi ya ing olmalıdı da başlanğıc formamalıdı. A variantı playing. 5 let-dən sonra ing to to olmaz. Cavab D variantında qaldıqda isə və biz bildik ki and bağlayıcısı varsa hər iki tərəfdə nə olmalıdı? Başlanğıc forma, yəni vil olmaz. 6 Yenə baxırıq biz burada tell, mətlə şaxs əvəzi gəlməz, feldən sonra de variantını çıxırıq və tell də to məsdar seçinə işlənilir, ocaq B variantı C-dir. 7. So dan sonra artıq alt felin çərçivəsində var idi, ya başlanğıc formalmalı idi, də in olmalı idi. 1 3. To is s olmaz. 8. Deməli baxırıq biz burada tamamlılıq verilib və to'lu məsdlər görürük. O zaman biz götürəcəyik want, ask, çünki to'lu məsdlərlə onlar işlənəcək. Let və make-dən sonra isə to'lu məsdlər gəlməz. Başlanğıc sıfır modda olmalıdır. Bu qədər diqqətiniz üçün sağ olun.